Tələbatın gündən günə artdığı Java proqramlaşdırma ilə karyeranızı bir addım daha irəli aparmaq istəyirsinizsə, sizə şad xəbərimiz var. Artıq akademiyamızda mikroservislərin tədris olunduğu Java Advanced təliminə start veririk. Bu təlimin sizin biliklərinizə nələr qatacağını gəlin təlimçimizdən dinləyək. Java Microservices kursu əsasən proqramlaşdırma biliyini inkişaf elətdirmək istəyənlər üçün nəzərdə tutulmuşdur. Kursa başlamaq üçün isə OOP bilikləri, Exception Handling, Collection, Spring Framework və Database bilikləri lazım olacaq. Docker'dir, Kubernetes-dir, CI/CD-dir, Rabbit-dir, mikroservis patternlərdir, Saga, Circuit Breaker və s. Kursda keçəcəyiniz bu texnologiyalar aparıcı şirkətlər tərəfindən tətbiq olunur. Tədrisin sonunda isə siz mikroservis memarlığına əsasən bir layihə yazacaqsınız və bu da sizə praktiki təcrübə qazandıracaq. 7 ildir ki, tədrisi ilə məşğul olduğumuz Java proqramlaşdırma dilini daha dərindən öyrənməyiniz və karyeranızda yüksəliş əldə etməyiniz üçün bu fürsəti qaçırmayın.